Hörmətli Ağdamlılar və rayonumuzun qonaqları, mən bloger Orxan Şirinli bu gün çox fərqli bir məkandan sizi salamlayıram. Ağdamın Quzanlı qəsəbəsində Kapital Bankın yaxınlığında yeni bir gözəl bir mağaza açılıbdır. Aboy evi mağazası. Məhz hər birinizi bu mağazaya dəvət edirəm. Doğrudan da burada bir-birindən gözəl divar kağızları, divar işıqları, eyni zamanda TV-sentlər üçün panel və daraqlar satılır. Aboy evinin məhz bu bölməsində siz müxtəlif çeşiddə, ölçüdə nəmişlik çəkməyən PVC panelləri görə bilərsiniz. Eyni zamanda burada hamamda istifadə etdiyiniz zaman heç bir nəmişliyə çəkməyən, nəmişliyə davamlı bax belə müxtəlif çeşiddə panellər var. Bu panelləri siz həm koridorda, həm evinizin TV stent bölməsində müxtəlif dekorasiya edə bilərsiniz. Koridorunuzda da müxtəlif dekorasiyalarda məhz bu gözəl bir-birindən həqiqətən də zövqlü seçilmiş panelləri siz istifadə edə bilərsiniz. Baxın, müxtəlif çeşiddə görünüşü var. Bu panellərin eni 1.22, uzunluğu isə, yəni hündürlüyü isə 2 metr 80 santdır. Yəni müxtəlif cür istifadə edə bilərsiniz. Həm evinizdə, həm kafenizdə, həm restoranınızda və yəni müxtəlif obyektlərdə istifadə edəcəyiniz parlaq materiallı, nəmişliyə davamlı bu panelləri siz Oboy evindən əldə edə bilərsiniz. Ağdam rayonu Quzanlı qəsəbəsində yerləşir və bir onu da diqqətinizə çatdırım ki, siz bu məhsulları nəinki panelləri, eyni zamanda burada daraq və digər TV-stetlərdə istifadə olunan məhsulları, divar kağızlarını burada nə görürsünüzsə, hər birisini Aboy evindən siz topdan və pərakəndə şəkildə əldə edə bilərsiniz. Bildiyiniz kimi pərakəndə ala bilərsiniz o heç, amma bir çox mal götürəcəyiniz təqdirdə onlar həmin mallar topdan halda hesablanacaq. Daha çox mal götürdüyünüz zaman belə deyək ki, topdan halda hesablanacaq və siz pərakəndə satışa nəzərən daha aşağı qiymətə əldə edəcəksiniz Aboy evindən. Əziz dostlar, Aboy evində bax belə müxtəlif gül kolları var ki, hansı ki, siz restoran, kafe, müxtəlif çeşidli obyektlər açdığınız zaman siz arxa fonda bax belə gül kollarından istifadə edə bilərsiniz, divara yapışdıra bilərsiniz. Bunun müxtəlif növləri var. Aboy evində siz əldə edə bilərsiniz. Nəinki gül kolları, bax belə dekorativ yapışqanlar da var ki, hansı ki divarınıza vura bilərsiniz. Yəni çox da gözəl də görsənir, həqiqətən də mükəmməldir. Müxtəlif modelləri var. Bax belə qri rəng, maloşnu rəng, mavi rəng və digər rəngləri də siz Aboy evindən əldə edə bilərsiniz. Eyni zamanda bax bunu da göstərmək istəyirəm. Bu da bayaq çəkdiyim, sizə təqdim etdiyim panellərin yapışqanlı formasıdır. Yəni bunu da topdan və pərakəndə qiymətə, çox gözəl qiymətə siz Aboy evindən əldə edə bilərsiniz. Burada onun müxtəlif növləri var. Baxın, açıq mavi, mərmər stillidir, rənglərdir, qara rəngli və belə boz rəngli və digər burada müxtəlif rəngləri var. Burada da həmçinin karışni rəngi. Baxın, müxtəlif çeşiddə, ölçüdə siz rəngdə bu modelləri Aboy evindən əldə edə bilərsiniz, dəyərli dostlar. Eyni zamanda sonda isə məhz bu mağaza bizə o lüsturu təqdim eləmişdi. Əsas biz lüstura keçək. Çox gözəl, bir-birindən işıl-işıl yanan, mükəmməl model, zövqlü seçilən lüsturlarımızı da siz Aboy evindən əldə edə bilərsiniz. Öz evinizi daha da işıqlı, daha da fərəh olması üçün Aboy evindən bu gözəl lüsturları məhz Quzanlıda mənim elə mağazamın düz yaxınlığında yerləşir. Oba market şəbəkəsinin düz yaxınlığında yerləşir. Kapital Bankın isə yaxınlığındadır həmçinin. Buyurub buranı seçin, razı qalın. Doğrudan da adam bu üstə variantlı paneli görəndə elə istəyir ki, aparı həmən evinə quraşdıra. Doğrudan da zövqlə seçilib və Aboy evinə gətirilib. Siz də əldə edin, evinizə, ofisinizə, istənilən yerə quraşdırın. Bəli, daraqları sizə təqdim eləmək istəyirəm dostlar. Baxın, müxtəlif ölçüdə daraqlar Aboy evində var. Bunlar 50-nin 2.80-ə olan daraq modelləridir. Bunlar isə 10 çeşidli, hər birisinin 10 müxtəlif çeşidi var. Burada isə 20-nin 2.80-ə olan daraqları sizə təqdim eləmək istəyirəm və burada 50-nin, 60-ın və 1 metrin, 1.20-nin 2.80-ə olan daraqları sizə təqdim eləmək istəyirəm və eyni zamanda siz lüstrun altlığına vurulan belə gözəl dekorativ kantları da görürsünüz və eyni zamanda həmin bu daraqların uc hissələrinə çox gözəl ebanit kantlar var, hansı ki bunu siz bizim bu aboy evindən əldə edə bilərsiniz, dəyərli dostlar. Çox müxtəlif çeşidləri var həqiqətən də. Siz hər birisini aboy evindən əldə edə bilərsiniz, dəyərli dostlar. Bu mağaza biz yeni tanışlıq qurduq məhz Aboy evi mağazası ilə. Bu gün axşam saat 23:00-da məhz Aboy evi mağazası bizim yarışmada qalib olan bir nəfərə gözəl, çox bahalı bir lüstr hədiyyə etdi. Təşəkkür edirik rəhbərliyə ki, məhz bizim qalib izləyicimizə bu gözəl lüstru məhz öz mağazalarından hədiyyə etdilər. Mən bu hədiyyəni axşam Çarxıfələkdə fırladığımız zaman bir nəfər seçiləcək və o insana təqdim edəcəm həmən lüstru. Təşəkkür edirik bir daha Aboy evi mağazasına. Çox sağ olun.